kanalımıza hoş gelmişsiniz. Bu kanalı noyabr ayının 7-sindən açmışıq və həmin dövrdə də 2 cüt elə noyabrın arası 3-ü 4-ü aldığımız pavlin, 2 dənə 2 cüt pavlini bu yuvaya əlavə etdik və bu gördüyünüz qarış kimi ilə göy göyərtini, sonra isə əbrəş balıları əlavə etdik bura. Pavlinlərdən çəkilli pavlin, gördüyünüz çəkilli pavlinin artıq 2 dəfə, 3 ay ərzində 2 dəfə bala verdilər. Üçüncü yumurtaya hazırlaşırlar yumurtlamağa. Bu gördüyünüz göyərçin, maya göyərçinin ilk yumurtası olduğu üçün deməli ilk yumurtası olduğuna görə bir dəfə bala çıxartdı. Və əbrəşlərin isə ikinci yumurtasıydı. Bunları mən bala əbrəşi nəyə görə deyirəm? Çünki öz balalarında, öz əbrəşlərimin balasıdır. Belə adlarda bala əbrəş qalıb. Onlar da bala çıxartdılar. Gördüyünüz kimi əbrəşlər artıq ikinci dəfə yumurtamağa hazırlaşırlar. Dostlar, yəni nəyi demək istəyirəm? Deməli, pavlinlərdən 2 cüt, 4 dənə göyərçin, 2 cüt də. Əbrəşlərdən 1 cüt və Karışnivi ilə qara göyərçindən, Karışnivi ilə göy göyərçindən də 1 cüt bala əldə etmişik. 3 ay ərzində bunlardan. Mən elə hesab edirəm ki, bu çox yaxşı nəticədir. Bu nəticələri almaq üçün nələr etmişik videolarımızda qeyd etmişəm. Videolarda qeyd etdim ki, hansı işləri görmək lazımdır. Ola bilsin ki, bəzən bir video maraqlı gəlir, ona baxırıq. Amma növbəti videoları izləmirik. Əgər siz də həqiqətən müsbət nəticə əldə etmək istəyirsinizsə, videolarımızı izləyin. Yəni, gördüyünüz kimi, daha doğrusu dediyim kimi, yəni, noyabr ayının 7-sindən bu işə başladıq. Hansı ki, mən əvvəl də göyərçin saxlayırdım, amma göyərçinlər barəsində məlumatlar əlavə etmirdim. Bu yuvanı düzətməyimin səbəbi, videoları çəkmək idi və də sizə nəticəni indi dedim. Noyabr ayın 7-sində başlamışıq, hal-hazırda fevral ayının, deməli, 19-udur, yəni neçəsidir? Yox, 17-sidir, bugünlər mayın 17-sidir. Yəni, 3 ay ərzində, bu 3 aydan da bir neçə gün artıqdır, bu müddət ərzində, yəni bizim aldığımız nəticə göz qabağındadır. Balaları görürsünüz, 2 dənə də bala bildiyiniz kimi əbrəşlərdən, bir dənə əbrəşin bir balası, qarış kimi ilə göy göyərçinin bir balası əllə bəsləyirəm, indi videonun sonuna əlavə edəcəyik onu da. Gördüyünüz nəticə, yəni bu göz qabağında da aldığımız nəticə. Hesab edirəm ki, videolarımızı izləsəz, siz də yaxşı nəticələr əldə edə bilərsiniz. Əgər ki, görsəz, bilsəz ki, misal üçün də sual yaranır sizdə, görürəm, suallar çox verilir, amma verilən sualları artıq mən videolar halında hazırlayıb, kanala yerləşdirmişəm. Ola bilsin ki, adından anlaşılmır və yaxud necəsə. Əgər kimisə nəsə sualı varsa, istəyirsə, kanaldakı videoların linkini qeyd edib həmən adam ata bilərəm. O da həmən videolardan nəticə əldə eləsin. Yəni, məlumat əldə eləsin. Gördüyünüz, yəni, bu da o Karışnivinin balasıdır. Hansı ki, tək bala vardı. Dünənki videoda da göstərdim sizə. İki yaxşı, nətər deyim, şey olmayıb, kəf eləmiyib. Görürsünüz, əbrəş yumurtamaq istəyirlər. Çünki mən içəriyə girəndə videonu çəkmək üçün o əbrəş, maya əbrəş yatmışdı. Çox kimi ki, yumurtamaq istəyir. Yəni, cütləşiblər artıq dəfələrlə görmüşəm. Xoruz da, ərkək də mayanı qovur. Belə yoldaşlar. Yəni, nəticə əldə etmək edə bilərsiniz. Yaxşı nəticələr əldə eləyə bilərsiniz. Mən valla yalan demirəm. Öz aldığım, yəni necə deyim, özüm nəticə əldə etməsəm, sizə bunun barəsində məlumat vermərəm. Çox xahiş edirəm, videoları izləyin, paylaşın, başqalarının da məlumatı olsun. Videolarda deyilənlərə əməl edin.
görürəm, dəfələrlə komentariyalarda yazırlar, dəfələrlə yazırlar, amma halbuki o yazılan sualların cavabını mən artıq videolarımda qeyd etmişəm. Yəni dostlar, belə, bu videonu çəkməyə də məqsədim bu idi ki, mənim 3 ay ərzində aldığım nəticəni. Sırf o bala əbrəkləri də alıb götürüb bura atdım ki, sonra o karışdımını və yaxud pavlinlərdə, onsa pavlin almaq istəyirdim. Yəni ona görə götürüb bura atdım ki, əlavə videoları qeyd edim. Mənim xoşum gəlmir ki, tam heyvanlarımın hamısını videolarda göstərim. Səbəbləri də yəni özümə aiddir səbəbləri, nəyə görə istəmirəm. Və sizə əsas, kənardan baxanlara əsas lazımdır ki, nəticə. Yəni, dediyim kimi, nəticə hər kəsin gözünün qarşısındadır. 3 aylıq yəni, aldığımız nəticə. Deyə bir sual verə bilərsiniz, nəyə görə əbrəşlərdən və yaxud o birisi qarışdırıcı göyərçindən da belə yaxşı nəticə əldə etmədiniz. Çünki, dediyim kimi, onlar baladılar, ilk yumurtaları idi. İç yumurtaları ilə, bax qardaş, gətirdim, karışdım ilə göy tamam fərqli, yəni heç cüt deyildilər. Noyabr ayının dediyim kimi 7-sində biz bu işə başlayanda cüt deyildilər. Əbrəşlər də cüt deyildi, biri ağ əbrəşlərin balası idi, biri isə göy əbrəşlərin balası idi. Yəni gördüyünüz kimi cütləşdilər də, yumurta da əmələ gətirdilər, yəni yumurtadılar da bala çıxartdılar. Belə, nəsə sualınız olarsa, sual verməkdən çəkinməyin. Bir də videolarımızı dediyimiz kimi daha çox çalışın, izləyəsiniz və paylaşasınız. Sağ olun, gələn videolarda görüşənədək.